BDT əməldarı, dövlətlər Xitayğa cəza yürgüdüşünü toxtuşu kirək. Bu mu? Yəni, ikinişliq bir xəbər desək buldu yəni. Xitaydan cinayətləri üçüncü vala tursa, BDT namı qaysağılığı, kəfqağılığını düşündürdüğən, biz ki bunu heç bir dağın bir xəbərəmdir. Bugün Birləşkən Dövlətə Təşkilat devatıqan. Yəni, Muşunki Vala hətta özünün şu təşkilatının içindən Şərq Türkistanğa ait Şunki Vala Polat'tək dəlil ispat tükülüb qançı olunan kitab bulduğun dərəcədə Şərq Türkistan haqqıda materiallar, dokumentlar buluş mümkün. Ama bu təşkilatına xadim boğan Xitayğa setilmə bir xotundan ki, oturu qoyğan nəsi insanı ekindir dəndir. BDT-nin amma qaysalan kəpqağallıqını bildirilən. Bu yada Maşinoğlu bilən Qorçaq Rəis Ərkin Tunyaz şu BDT-nin ki, insan haqlarının əməldarını kütü vağın. 19. may verildi bu xəbər. Maşinoğlu bilən Ərkin Tunyaz bu xudu nazir insan haqları kenaşının yəkki tərəblik məcburlaş tədbirinin insan haqları səlbi təsir körüstüş məsələsi Allahidi dokulatçısı Alina Duhan. Aşağıda xizmət qovatqan qodur. Bunu kütüb ağanda əmdir. Kütüb ilə bir yədə maşinoru, yəni biz bildiğən klasik özünün quruq səbsətisi. Biz anı qıldıq, manı qıldıq, heç qanda məcburi əmgək yox, u yox, bu yox. Yox, oğlu yox yəni. Heç bir nəsi yox. Közünün, numuslaş, ma, xotunmu göçdə qarabdırdı, bu zaten Xitayğa setilğən məxluq ki yəni. Bu qayısı, bu sözü də Yəni, aldı bilən, maşın ödəyə məxluqun sözü qarab baxaydı. Deyidu ki, maşın ödəyə məxluq, mənumusuz deyidu ki, insan haqları qə hörmət qılış, onu kapalətləndirir, bizdən boşaşmaz intilişimiz. Vay, qanda qılay. Amerika pakitqi köz yumab, Şincanda məcburi əmgək sald edəb xalıqan ki, böktən çapdı deyə. Vay, bekarə, böktən uçurab gitsəməz mən. Həm atəlmə Şincandakı insan haqları məsələsini bahanı qılıb, Xitay qarxalları, xadimləri qarda qanunsuz çəkilimi qoyub, onu qoyub, bunu qoyub, Muşunda bizini, hətta ən köp ziyan qoşur qalda, yəni Şincan xalqı oldu, deyib, tügülüb bu yədən olmasızlar ki. Ma bu gəbləni insan uqsa, həddə deyidi ki, daim kilib ayınlıb bəxşınlarını körüb, bəxşınlarını qarşılmaz idi. Lan, numusuzlar, sən bütün aylandırıqan adəmlərinin həmməsi gə Üzən yasab, orulaşdırıqan adəmlər onun qaşıqa pırvatsın ki, qayısı birisinə ərkin halətdə qoydun, ərkin halətdə çıqqan videolarına nimilərini dedən sən məxluqla. Ya, bu dərəcədə nəməz sistəmdir. Ma xotun, bunu aldı ilənmiş xotunun ki, 12 günlük zərəqən, Beycəq Şincan qınbağın, Xitayını yenə bu qatım tazı buluşuqa yüküzüb, işküzüb, ağzı bunu maylab yolaq sağan buluşu mümkün. Ləkin, bu xotunun ki, bu qayısı yüzüqə, bu BDT insan ayran, İnsanı aqla ayran qaldırmadı. Tabi, Michel Bachelet, bu vaxtı da Michel Bachelet'in dünyadır ki, Müşim Müslüman Malıqı BDT Xalqara İnsan Haqları Kürtüş Təşkilatı 2022-ci ilə elan qan dokulatı da, 18-ci may elan qan dokulatı da, bu xotunun ki, Müşim Alina Duhan'dan sətkilikini aşkarlıq Xitaydan 200 min dollar qımməti də parıq ağallıqını Bu məsəlini çoxum, bunun bədəliqə, bu para nəfəsinin bədəliqə Xitayının Şərq Türkistan haqqıdakı saxtdaş yoxatırıqa, irqi qırğınçlıq cinayətinin yuşuruşuqa maslaşıb bərgəlləkə oturuqa çıxıb getkən sətkilik dünyaya aşqarıb boğan bir xotununu yenə apırıb bir yəgə yollaşı və onun dökülatıqa və bu xotun nəmiş qıldıkən Dəxəm, Müşü 9-cu ayda Şərq Türkistan haqqı təfsili dökülat qılıb BDT insan haqları kenaşıqə tapışıramış, ma xotun tapışıramış. Ya oylab baxaydı, insan, ya bu, qəni o Michel Bachelet'nin ki, Guterres'nin ki, Xitayğa ançı-mönç, məsələn, o bu devatqan gəbləri, Michel Bachelet'nin dökülatı nəyə kümülüb qaldı. Adəmlərin ki, maaşda axıdanmayı qalib ota, məsələn, Xitayğa yalurdu qanqa. Əqvalının qayıs dərəcədə bikarı halətkə, qayıs dərəcədə çüşüb qalqalıqını körüb alalıymız. Vay, bu dəfqətkən, bu atılmış insan haqları, bu deyən nəsindən nəqi bağlılıqını kürə olalımız. Xitayğa yolaqçılıq qınmısa, iş bütməkdə qallıqını his qılışı otam duyar ki, buna, yəni, insanı içində tutan bir məsələ. Xitaydın para ağallıqı eniqlanıqan, bu sətkiliki dünyaya aşkarlanıqan, bunu dərhal qayıtırıb, bunun o ceza birliş kərəkdəb, ta şunun aldı da oturuqa çıxıb olan bir xotundu, yəni təx vəzipisini anmay, vəzipisini mi istifa birliş kərəkdə gəndi şu vaxtıdır.
Hala xizmet kuvveti deyin gibi. Yine Xitay'a apırıp bunu ziyaret kıldırışı insanı eçindirdi. Ve bunların şeyinçilikti ki, bunların sözlerinin hepsinin kançilik kıymetki iyi geldiğini körü olalıya anlatılmasını.